son haberlerini izlemek için kanala abone olun ve bildiriş zıngrovunu aktiv edin. Herkese önceden teşekkürümüzü bildiririk. Ağdam Urbisidin parlak illüstrasiyası ve etrafıdır. Şehirlerin soyqırımı. Ermənistan 28 il işğal müddətində Ağdamda həqiqi Urbisin həyata keçirib. Axar Nöqtas xəbər verir ki, bu barədə Azərbaycan Respublikası Prezidentinin köməkçisi, Prezident Administrasiyasının Xarici Siyasət Məsələləri Şöbəsinin müdiri Hikmət Hacıyev Twitter hesabında bildirib. Mədəniyyət Nazirinin birinci müavini, Mədəniyyət Nazirinin vəzifələrini icra edən Anar Kərimov, ermənilərin işğal zamanı daha bir məscidimizə qarşı törətdiyi vandalizm hərəkəti barədə yazıb. Redaktor Nöqtaz xəbər verir ki, o bu barədə Twitter hesabında paylaşım edib. Kaş ki, Fransız Senatı bir tərəfli və son dərəcə siyasiləşdirilmiş qərar qəbul etmək əvəzinə gəlib ermənilərin Qarabağ ərazilərində nə etdiklərinə baxardılar. Füzuli rayonunda 19-cu əsrə aid olan Merdinli kənd məçidi tövləyə çevrilib. Kadrlardan məçiddə karikatura çəkilməsini görmək mümkündür. Ötən gün Füzuli rayonunun işğaldan azad olunmuş Aşağı Seyid Əhmədli kəndi ərazisində Toyota markalı avtomobillə hərəkətli olarkən minaya düşərək həlak olanlardan biri jurnalistdir. Redaktor Nöqtazın məlumatına görə ölənlərdən Adilzadə Zübeydə Şakir qızı Füzuli rayon icra hakimiyyətinin mətbu orqanı olan Qaydış qəzetinin baş redaktorudur. Hadisə zamanı avtomobildə onunla birgə atası Hacıyev Şakir Məhərrəmoğlu və digər qohumları da həlak olub. Xatırladaq ki, faktla bağlı Cinayət Məcəlləsinin 100.2 və 116.0.6 və digər maddələri ilə cinayət işi başlanılıb və istintaqın aparılması Baş Prokurorluğun İstintaq İdarəsinə həvalə edilib. Hazırda prokurorluq əməkdaşları tərəfindən intensiv istintaq hərəkətləri həyata keçirilir. Rusiya Xarici İşlər Naziri Sergey Lavrov və erməni həmkarı Ara Ayvazyan arasında telefon danışığı baş tutub. Axar Nöqtaz xəbər verir ki, bu barədə Rusiya Xarici İşlər Nazirliyi məlumat yayıb. Məlumata əsasən tərəflər Azərbaycan, Rusiya və Ermənistan liderlərinin imzaladığı üç tərəfli sazişin müddəalarının yerinə yetirilməsini müzakirə edib. Bundan əlavə Ayvazyanın 7 dekabrda Moskvaya gözlənilən səfəri gündəmdə olub. Universitetin daxili nizam-intizam qaydalarını çobud şəkildə pozan və dövlət bayrağına qarşı təhqir edici hərəkətlər edən Bakı Dövlət Universitetinin birinci kurs tələbəsi Pərviz Məhəmmədov səhvini etiraf edib. Publika Nöqtaz xəbər verir ki, bu səbəbdən üzr istəyən tələbənin video müraciəti sosial şəbəkədə yayılıb. Bundan başqa Pərviz Məhəmmədov daha öncə də intizamsızlıq etdiyini bildirib. Rusiya sülh məramlılarının yardımı ilə Qarabağa qayıdan ermənilərin sayı 23.500.000-ə çatıb. Axar Nöqtaz xəbər verir ki, bu barədə Rusiya Müdafiə Nazirliyi açıqlama yayıb. Artıq Qarabağa ümumilikdə 23.514 erməni qayıdıb, məlumatda qeyd edilib. Lənkəran Dövlət Universitetinin prorektoru Kamran Kazımovun oğlu baş leytenant Vüsal Kazımov şəhid olub. Publika Nöqtaz xəbər verir ki, Lənkəranın yuxarı növədi kənd sakini olan Vüsal sonuncu dəfə oktyabrın 26-sında evlə danışıbmış. Ailəsinə verilən məlumata görə son dəfə daşaltı və Şuşa əməliyyatlarında iştirak edib. Ailəsi uzun müddət idi ki, onu axtarırdı və ötən gün Vüsalın şəhid olduğu açıqlanıb. Məlumata görə şəhidin nəşi tapılıb. Allah rəhmət eləsin. Rusiya Prezidenti Vladimir Putin dəfələrlə öz açıqlamalarında Dağlıq Qarabağ və ətraf rayonların Azərbaycana məxsus olduğunu bildirib. Həmçinin müharibə müddətində Rusiya neytral mövqe sərgilədi. Hesab edirəm ki, bunu qiymətləndirmək lazımdır.
Bu sözleri redaktor Nöqtəzi açıqlamasında millət vəkili Elşad Mirbəşiroğlu deyib. O, Rusiyanın Dağlıq Qarabağ məsələsində açıq şəkildə Azərbaycanı təsdiqlədiyini bildirib. Hətta ATƏT-in Minsk qrupu həmsədrləri arasında 28 il ərzində ilk dəfə Rusiya açıq formada Azərbaycanın ərazi bütövlüyünü dəstəkləyib. Aprel döyüşləri də daxil olmaqla Ermənistan tərəfi bugünə qədər kollektiv təhlükəsizlik müqaviləsi təşkilatını proseslərə cəlb etməyə çalışırdı və istəyinə nail olacağına inanırdı. Amma Putin açıqlamasında müharibənin Ermənistan ərazisində deyil, Azərbaycan ərazisində getdiyini bildirir. Münaqişəyə müdaxilə etməyəcəklərini dedi. Hesab edirəm ki, regionda sülhün və təhlükəsizliyin təmin olunmasında qardaş Türkiyə ilə bərabər Rusiyanın da mühüm rolu var. Ölkə başçısı İlham Əliyev də bunu dəfələrlə vurğulayıb. Bugün Rusiya və Türkiyənin yaxından əməkdaşlığı sayəsində münaqişənin tənzimləməsi istiqamətində təsirli addım atılıb. Birgə bəyanat imzalandı. Bu da Ermənistanın kapitulyasiya sənədidir. Diqqət edin, həmin sənədin imzalandığı gündən bu yana Ermənistanda demək olar ki, hakimiyyətsizlik hökm sürür. Hökumətdə bir çox önəmli şəxslər istifa verir. Xalq da Paşinyanı xəyanətdə ittiham edir. Bu da açıq aydın göstərir ki, sənəd Azərbaycanın maraqlarına cavab verir. Əks halda bu təcavüzkar Ermənistan hakimiyyətlə xalq arasında parçalanma yaratmazdı. Sənədin imzalanmasında da qardaş Türkiyə ilə Rusiyanın yaxından əməkdaşlığı Azərbaycanın da hərbi gücü həll edici rol oynadı. İnanmıram ki, separatçı Arayik Aratüyündən Moskvaya hansısa siyasi məsələlərin həlli üçün gedib. Ehtimalım budur ki, separatçının Rusiyaya səfərinin məqsədi dilənmək, oradakı erməni iş adamları erməni biznesmenlərindən pul toplamaqdır. Bir növ lazım gəlsə onların vasitəsilə silah almaq və Ermənistana göndərilməsinə nail olmaq niyyəti güdüb. Yeni Sabah Nöqtəz xəbər verir ki, bunu separatçı Arayik Aratünyan Moskva səfərinin məqsədlərini şərh edən professor Qabil Hüseynli deyib. Onun fikrincə, ermənilər özlərinin müəyyən etdiyi hədəflərə çatmaq istiqamətində səylər göstərir, ordunu yenidən qurmaq, silahlandırmaq da bu hədəflərə daxildir. Ancaq bunların hamısı mənasız səylərdir. Bölgədə Türkiyə kimi güclü dövlət var, Azərbaycanın qüdrəti hər keçən gün artır. Ermənistan ağlını başına yığıb dinç və yanaşı yaşamaq siyasətinə əməl etməlidir. Onlar üçün bunun alternativi yoxdur. Politoloq qeyd edib ki, Arayik Aratünyanın taliyinin necə olacağı da diqqətlə izlənilməlidir. Bu şəxs Xankəndində sülh məramlı qüvvələrin koordinatları ilə fotolar çəkdirir, yeni binaların tikintisi, dağılan evlərin bərpa edilməsinə dair göstərişlər verir. Ankara bir sıra amillərə görə xarici siyasətini yenidən nəzərdən keçirmək niyyətindədir. Bu, həm prezident seçkilərində qalib gəldiyini elan edən Joe Bidenla yeni əlaqələr qurmaq, həm də Avropa Birliyinin sanksiya təhdidini aradan qaldırmaq istəyi ilə bağlıdır. Konkret Nöqtəzi xəbər verir ki, bu barədə Populyar Bloomberg nəşri məlumat yayıb. Məlumatda deyilir ki, Moskvanın Suriyanın hakimiyyətini dəstəklədiyinə və bu bölgədə vəziyyəti daha da gərginləşdirdiyinə görə Türkiyə ilə Rusiya arasında fikir ayrılığı var. Rusiya Libyada milli ordunu, Türkiyə isə Tripolinin beynəlxalq səviyyədə tanınan hökumətini dəstəklədiyinə görə əks qütblərdə dayanıb. Bundan əlavə Türkiyə Azərbaycanı dəstəkləyərək Qafqazda Rusiyanın nüfuz dairəsinə girdi. Bloomberg mənbələrindən birinə görə Ankara Bidenin NATO ortaqları ilə fikir ayrılıqlarını aradan qaldırmağa kömək edəcəyinə və çoxdan gözlənilən silah sövdələşməsinin reallaşacağına inanır. Ötən gün 22 sayılı vəkil bürosunun sədri tanınmış vəkil Tahir Əlirzayevin koronavirusdan vəfat etməsi barədə xəbər vermişdik. Konkret Nöqtəz xəbər verir ki, vəkillər kollegiyasının sədri Anar Baxırov Tahir Əlirzayevin vəfatından yazıb. O qeyd edib, bu statusu yazmaq mənim üçün çox çətindir. Kollegiyaya 3 ilə yaxın olan sədirliyim dövründə bugün çox ağır hisslər, sarsıntı keçirirəm. Son dəfə Tahirlə sırağa gün danışmışam. COVID-19-dan xəstəxanada müalicə alırdı. Həkimlərdən razılığını bildirdi. Ağır xəstəlik olduğunu qeyd etmişdi. Mənə video göndərdi və onu yaymağı xahiş etdi. Ünvanladığı son arzu isə gələcəkdə vəkillər üçün xüsusi klinikanın təsis edilməsi idi. Həyatı sevirdi Tahir qardaşımız. Dost canlı, qohum canlı idi. Yaşamağı bacarırdı. Həmişə pozitiv və güləriz idi. Vəkil adını uca tuturdu. Pulsuz hüquqi yardım sahəsində ən çox fəallıq göstərən vəkil bürosunun rəhbəri idi. Xeyirxah və qayğıkeş insan, qəlbimizdə həmişə cavan Tahirimiz. Məkanın cənnət olsun, Allah sənə qəni-qəni rəhmət eləsin.
Qardaş Azərbaycanın Qarabağ və digər işğal altında olan bölgələri bir mənalı hərbi qələbə ilə geri alınmasından sonra ölkəmiz və Orta Asiyada yaşayan qardaşlarımız arasında birbaşa quru yolu və dəmir yolu əlaqələrin təmin olunması imkanı yaranıb. Axar nöqtə Sputnikə istinadla xəbər verir ki, bu sözləri Türkiyə Böyük Millət Məclisinin sədri Mustafa Şentop deyib. O, bu məsələdə Mustafa Kemal Atatürk'ün Naxçıvanla bağlı mövqeyini də yada salıb. Dövlətimizin banisi Qazi Mustafa Kemal Atatürk'ün Naxçıvan sərhəd qapısına verdiyi əhəmiyyət və sərhəd qapısını açmaq üçün göstərdiyi cəhd illər sonra səmərəsini verdi. Ölkə olaraq bunun sevincini yaşayırıq. Türkiyə Böyük Millət Məclisinin spikeri onu da qeyd edib ki, məqsəd Orta Asiyadakı Türk Cümhuriyyətləri ilə əlaqələri daha da genişləndirməkdir. Tarixi İpək yolunu daimi birlikdə canlandıracaq, Orta Asiyada yaşayan qardaşlarımızla iqtisadi, mədəni, siyasi və hərbi əlaqələrimizi təkmilləşdirəcəyik. Ölkəmizdə həyata keçirdiyimiz kommunikasiya investisiyalarını və bu mövzudakı podratçı təcrübəmizi Orta Asiyaya daşıyacağıq.